tanınmış aparıcı məşhur klinikanı sərt tənqid edib. Space TV-nin aparıcı jurnalisti Amil Xəlil Avrasiya Hospitalı sərt tənqid edib. O, bahalı analiz aparatı sayılan MRT-nin həkimi haqqında sosial şəbəkədə açıqlama verib. Onun statusunu olduğu kimi təqdim edirik. Artıq elə edirlər ki, ölkədə MRT-nin cavabına da daha insanlar inanmayacaq. Səhiyyəmiz. Deməli, ötən gün ailə üzvlərimin birinin böyrəyində ağrılar başladı. Bir neçə həkim məsləhət gördü ki, Avrasiya Hospitalda MRT edək. Elədik. Rəy gəldi ki, böyrəkdə duz və törəmə aşkarlanmadı. Bu rəydən sonra ailə həkimi MRT-nin rəyinə uyğun olaraq müalicə yazdı. İki gün ərzində bu müalicə anamı daha da ağırlaşdırdı. Üz tutduq bir neçə xəstəxanaya. Sən demə, böyrəkdə duz var imiş. MRT-nin rəyinə uyğun olaraq yazılan müalicə isə olmazmış. Bir sözlə, Avrasiya Hospitalın həkimi radiologiya Ayaz Hidayətov 8-10 milli daşları görməyib. Hətta Ayaz Hidayətov adi poliklinik həkim qədər ola bilməyib. Keçdiyimiz 3 USM-in hər biri daşları rahatlıqla görə bilib. Bu arada qeyd edim ki, birinci USM zamanı daşı görməyib MRT-yə bizi göndərən isə Ayaz bəyi məsləhət görmüşdü. Bu barədə Azərbaycan Respublikası Səhiyyə Nazirliyinə müraciət etmirəm. Çünki özəldir. Anlayıram, amma yəqin ki, bir tapşırıq verəcəklər. Bizi kimi insanlar çoxdur. Hələ görmədik ki, ölkədə səhlənkarlığına görə bir həkim cəzalansın. Ona görə də yazdım ki, diqqətli olasınız.